Sabah Bakı 2019 Avropa Gənclər Yay Olimpiya Festivalının təntənəli açılışı olacaq. Festivalın işini işıqlandıracaq media nümayəndələri, xüsusilə televiziya operatorları və fotoqraflar üçün bugün təlim keçirildi. Təlimdə festivalda foto və video çəkilişin aparılması, müsahibələrin keçirilməsi, fotoqraf və operatorlara icazə verilən mövqelərin çəkilişi və digər önəmli məqamlar haqqında məlumat verildi. Qeyd olundu ki, bu möhtəşəm tədbir işıqlandırmaq üçün 345 media nümayəndəsi akkreditasiyadan keçib. Bu briefing təşkil olunur media əməliyyatları komandası tərəfindən. Bütün jurnalistləri, yerli və xarici müxbirləri, fotoqrafları, operatorları, idman obyektləri, orada media əməliyyatları, çəkilişlər, bütün bu texniki məlumatlar barədə onlara informasiya verməkdir. Əsas bizim hədəf auditoriyamız fotoqraflar və kamera operatorlarıdır. Onlar üçün idman obyektlərində əməliyyatlarını yerinə yetirmələri üçün lazım olan bütün əməliyyat məlumatları, eləcə də yarış cədvəli və digər onlara faydalı ola biləcək zonalar barədə məlumatlar və digər texniki məlumatlar çatdırılacaq. Ümumiyyətlə, bütün əməliyyat komitəsinin üzvləri, hər bir kəs yerli təcrübəli mütəxəssislərdən təşkil olunmuşdu və 2015-2017-ci il Avropa oyunları, İslam oyunlarından ixtisaslaşmış, müxtələşmiş peşəkar yerli mütəxəssislərimizdir. Təlim iştirakçılarının yarışın keçiriləcəyi idman obyektlərində fəaliyyət göstərən media mərkəzlərinin iş haqqında da məlumat verildi. Media menecerləri təqdim olundu. Qeyd olundu ki, hər bir yarış məkanında məlumat masası iş otağı ilə təmin olunmuş media mərkəzi fəaliyyət göstərir. Media akkreditasiyasının yarış obyektlərində hansı sahələrə giriş imkanı verdiyi açıqlandı. Media nümayəndələrinə həmçinin yarışların keçiriləcəyi obyektlər, buradakı çəkiliş nöqtələri, parkinq yerləri və s. barədə də məlumat verildi. Festival boyunca əsas media mərkəzində isə media brifinqləri və konfranslar keçirildi. Ümumilikdə treyningdə 120-yə yaxın yerli və xarici KİF təmsilçisi iştirak edib. Fərəz Sabirqızı, Cavid Qədirov, CBC.